Böyük Britaniyalı aktrisa Barbara Windsor 83 yaşında vəfat edib. Biqaz xəbər verir ki, Barbara xərçəng xəstəliyindən dünyasını dəyişib. Bu haqda aktrisanın həyat yoldaşı Scott Michel məlumat verib. Onun Londondakı evində vəfat etdiyi söylənilir. Barbara uzun müddətdir xərçəngdən əziyyət çəkdiyinə görə dəvət aldığı ekran işlərində də rol ala bilməyib. Sonuncu dəfə sənətçiyə 2016-cı ildə EastEnders serialında oynamaq təklif edilsə də, o səhhəti ilə əlaqədar imtina edib. Qeyd edək ki, Windsor Dibe Gary 10 kimi ekran işləri ilə məşhurlaşıb.